Vay. Ha, o nəmə? Ha, kəldin nəmə? Ha, kəldin. Gəpləşəm bu. İyi. Ha, kəldin. Nə oldu? Ha, kəldin. Nəmə bu? Sizi görüşdə açım. Ha, mənə gəl. Sizə? Ha. Bu aylarda dəm alamız. Siz nə dediniz bizə? Ha, yaxşı yer. Hey, çox yox. Məzə qılacaq deyirdi. Doğrumu? Ha, tinçdir nəmə soruq. Ha. Nəsə tinç. Su düşülür rəgan. Şular çigitlər ovozu. Soğuq. Bu təbii, təbiət ovozu bu suunu şöldürüb nə yoxlayır. Aka, biz davoganı gəlgan. Yoxlayıbdı suunu ovozu çigitlər ovozu yoxmayıbdı. O nə yoxatıb verərmiz? Ha, yoxatıb verərmiz. Nə yoxatar? Mənim. Suunu ovozu və çigitkəni gəlib alıb təşəyimiz. Quşlar ham mana. Bolar mı? Bo'lagani? Ha, to'xta, anu ranglari ham jonga tegdi. Ko'zni o'ynatyapti. Mana masalan, ko'zi og'riydi-ku, nurlarga. A, bu ko'z bilmayman endi qanaqa ko'z bu, tabiiy ranglar hammasi nimasi yoqmayapti. Aka, biz chorni belik o'rganganmiz. Tushunyapsizmi? Bizga ko'plik qilyapti. Ko'z og'rib ketyapti. Ha, bo'ldi, rang kamaytirish kerak o'zi. Rangni ham kamaytir. Bo'ladi mana shu rangni yana ham kam qilish kerak. Bu mana olib tashadim umuman rang. Bo'ladimi? Ha, bu boshqa. Bo'ladimi? Bo'ladi, aka. Bo'ladi, yaxshi. Pulni tashab ketsiz bo'lar ekan. Yo'q, bu pult kerak-da, naridachadek hozir kimdir rangini ko'paytirib berib, ovoz balaroq chiqsin deb qolsa-chi hozir. Kerak-da, naridachaga ham tushadi bu pult. Bo'ldi. Yaxshi o'tiringlar, ho'p? Telefon qilaman. Bo'ldi, bo'ldi. Telefon qiling. Agar eshitmay qolsam, aytaman.